Abşeron rayonunda vəzifəli şəxs intihar edib. Sferas xəbər verir ki, Fövqəladə Hallar Nazirliyinin Sumqayıt Regional Dövlət Yanğın Nəzarəti İdarəsinin Təhlükəsizliyi üzrə Normativ İş Şöbəsinin rəisi Polkovnik Leytinant Muxtar Cəbişov özünü asaraq həyatına son qoyub. Hadisə Ceyranbatan qəsəbəsi Şahbala Hüseynov küçəsində yerləşən nömrəsiz evin həyətində baş verib. İntihar mayın 28-də qeydə alınıb. Hadisənin baş verdiyi evin Cəbişovun atasına məxsus olduğu bildirilir. Onun hansı səbəbdən intihar etməsi hələlik məlum deyil. Faktla bağlı Abşeron rayon prokurorluğunda araşdırma aparılır.